Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun sədirliyi ilə Müsavat Partiyasının və Milli Şuranın funksioneri Tofiq Yaqublu barədə Nizami Rayon Məhkəməsinin hökmündən verilən şikayət üzrə baxış başlayıb. Məhkəmənin növbəti iclası dekabrın 3-ünə təyin edilib. Koronavirus pandemiyası səbəbindən jurnalistlər məhkəmə zalına buraxılmayıb. Tofiq Yaqublu bildirib ki, məhkəmənin vaxtının uzadılmasında səbəb barəsində hələ siyasi qərarın olmamasıdır. Məhkəmədə indi bu dəqiqə prosessual bir pozuntu baş verdi. Yəni məhkəmə bugün bitməli idi. Çünki məhkəmə istintaqla getmir. Sadəcə bizim vəsatət var, şikayət var. Məni də dinlədilər və kifayət qədər də vaxt var idi. Və mənim çıxışımdan sonra qərar aldı ki, ertələnsin ayın 3-nə, dekabrın 3-nə. Mən elə gəlir ki, bu onunla bağlıdır ki, bu son müharibə ilə bağlı İlham Əliyevlə görüşmək, məsləhət almaq, tövsiyə almaq mümkündür. Çünki son bir ayda onunla ancaq hərbiçilər görüşə bilir. Ona görə dəqiq göstəriş olmadı. Çünki yeni situasiya yaranır. İndi bu situasiyada hansı hökmü, hansı qərarı çatmaq məsələsində bunlarda bir əminlik yoxdur. Ona görə ertələdilər ki, yuxarıdan rəhbərlikdən konkret bir göstəriş alsınlar və ona uyğun da qərar elan eləsinlər. Həbsə alınmaq məsələniz yenidən gündəliyə gələ bilər. Mən düşünürəm ki, gələ bilər. Realist düşünsək, yəni məni həbsdən azad ediblər. Apellyasiya məhkəməsinin ilkin birinci iclasında mənimlə bağlı həbs qəti imkan tədbiri dəyişdirilib, ev dustaqlığına buraxmışam. Amma ola bilər, yəni qanun buna yol verir. Yəni bu dəqiqə şikayət var ki, birinci instansiya məhkəməsinin hökmü ləğv edilsin, amma Apellyasiya məhkəməsi həmin hökmü qüvvədə saxlasa, məni elə məhkəmə zalından həbs edib cəza çəkmə müəssisəsinə göndərəcək. Bu il martın 22-sində Tofiq Yaqublunun park edilmiş avtomobilini başqa avtomobil vurub. Buna baxmayaraq, Azərbaycan iqtidarının sərt tənqidçisi olan Yaqubluya qarşı cinayət işi qaldırılıb və o həbs edilib. Sentyabrın 3-də Bakının Nizami Rayon Məhkəməsi Tofiq Yaqublunu 4 il 3 ay həbsə məhkum edib. Müxalifət funksioneri 17 gün azlıq etdikdən sonra barəsindəki həbs qəti imkan tədbiri ev dustaqlığı ilə əvəz edilib. Yaqublu məhkəmə zalında sərbəst buraxılıb. Tapdıq Fəradoğlu Bakıdan Amerikanın səsi üçün.